Nailə Mirməmmətli 1961-ci ildə Bakı şəhərində anadan olmuşdur. 1968-1979-cu illərdə Bülbül adına orta ixtisas musiqi məktəbində fortepiano ixtisası üzrə təhsil almışdır. Nailə Mirməmmətli 1981-1985-ci illərdə TUSİ adına Pedagoji Universitetində musiqiçünas, dirijor, xormester və vokal aranjuman orkestrofka ixtisasları üzrə təhsil almışdır. Təhsilini fəqləmə diplomu ilə başa vurmuşdur. Təhsilini davam etdirmək məqsədi ilə Nailə Mirməmmətli 1994-1997-ci illərdə Üzeyir Hacıbəyev adına Bakı Musiqi Akademiyasında musiqiçünaslıq və Tofiq Güleyevin sinifində bəstəkarlıq ixtisasları üzrə təhsil almışdır. Təhsilini fərqləmə diplomu dərəcəsi ilə başa vurmuşdur. 1994-2004-cü illərdə Bülbül adına Orta İxtisas Musiqi Məktəbində müəllim, Bənövşə xorunda xormester və ansambl rəhbəri vəzifələrində çalışmışdır. 2003-cü ildən bu günə kimi Azərbaycan Dövlət Pedaqoji Universitetinin musiqi fakültəsində dosent, baş müəllim vəzifələrində çalışır. 2020-ci ildə Bakı Dövlət Universitetinin Elmi Şurasının qərarı ilə yeni yaradılan Mədəniyyət Yaradılıq Mərkəzinin direktoru təyin edilib. Xatırlatmaq istəyirəm ki, Nailə Mirməmmətli mərhum bəstəkar Hikmət Mirməmmətlinin həyat yoldaşıdır. Onların 2 oğlu və 1 qızı var. Azərbaycan Respublikasının Əməkdar İncəsənət xadimi Nailə Mirməmmətli 4 yanvar 2021-ci ildə ürək tutmasından vəfat etdi. Allah rəhmət eləsin. Amin.